Bismillahir-Rahmanir-Rahim. Fələstinin fəziləti haqqında sual verdiniz. İlk olaraq onu qeyd eləyim ki, Fələstin qədim zamanlarda Şam adlanırdı. Yəni Şam dedikdə bir çox indiki hal-hazırda olan ölkələri əhatə edirdi. Onlardan da biri Fələstin idi. Və Fələstinin də həddindən artıq çoxlu fəziləti var. Mən onlardan bəzilərini qısa olaraq qeyd eləyəcəm. Allah Taala Muhammed əleyhissalamı və onunla iman gətirənləri xilas etdikdən sonra müqəddəs torpaqlara girməyə əmr eləyir. O müqəddəs torpaqlar haraydı? Fələstin. Davud əleyhissalam yaşadığı yer, mihrabı tikdiyi yer haraydı? Fələstin. Süleyman peyğəmbərin Quran-ı Kərimdə qarışqa ilə olan məşhur hekayəsi harda baş vermişdi? Fələstində. Süleyman peyğəmbərin ədaləti ilə Dünyaya höküm verən Süleyman peyğəmbər harda yaşamışdı? Fələstində. Qurani-Kərimdə qeyd olunan Süleyman peyğəmbərlə Qarışxanın hekayəsi harda baş vermişdi? Fələstində. Dünyaya adilliyi ilə səs salmış Süleyman peyğəmbər harda yaşamışdı? Yaşadığı yer də Fələstin idi. Qurani-Kərimdə zikr olunan Talut və Cəlutun hekayəsi harda baş vermişdi? Fələstində. Allah Taala Musa peyğəmbərə müqəddəs torpaqlara girməyi əmr eləyir. O müqəddəs torpaqlar haraydı? Fələstin. Zəkəriyyə peyğəmbər harda yaşamışdı? Fələstində. İsa peyğəmbər harda anadan olmuşdu? Fələstində. Qurani-Kərimdə qeyd olunan yeganə qadın olan Məryəm əleyhissalam harda yaşamışdı? İsa peyğəmbərlərin anası Fələstində və həmçinin peyğəmbər sallallahu alayhi və sallam Kəbə ola-ola İslamın əvvəllərində 13 il hara tərəf namaz qılmışdı? Fələstinə. Nəyə görə? Qudsə Fələstinə tərəf namaz qılmışdı? Nəyə görə? Çünki alimlər qeyd eləyir ki, hətta müsəlmanlar onun qadrini bilsinlər, hətta müsəlmanlar Qudsun nə qədər vacib olduğunu dərk etsinlər də, yenə peyğəmbər sallallahu alayhi və sallam Allahın əmri ilə 13 il Fələstinə Qudsə tərəf namaz qılmışdı. Peygəmbər sallallahu alayhi ve sellem Məracəyə gedəndə hardan gedir? Qudsdan, Fələstin'dən. İsa peyğəmbər Dəccalı öldürəcəyi yer haradır? Fələstin. Yecic və Məcucun sonu harda gələcək? Fələstin'də. Məhşər yeri haradır? Fələstin. Ziyarətə getilməsi üçün icazə verilən üç məsciddən biri haradır? Yenə də Fələstin'dəki olan Quds məscidi. Bir namaz qıldıqda 500 savaba bərabər olan yer haradır? Bu, Fələstin <coughs> bütün peyğəmbərlərin namaz qıldığı yer. Haradır? Fələstin. Ona görə də Fələstinin fəziləti haqqından artıq çoxdur. Mən e, qısa olaraq qeyd elədim. İkinci sual da Fələstinə kim fəth eləmişdi? İlk olaraq onu qeyd eləyim ki, Fələstin əzəldən ərəb torpaqları olub. Ancaq İslamın ora gəlməsi isə peyğəmbər sallallahu alayhi və sallamın zamanında orada Rumlar yaşayırdı. Rumlar Avropadan gəlib oranı fəth eləmişdilər və Peyğəmbər sallallahu alayhi vəsəlləm də Fələstinin qudsun ələmini bildiyi üçün qoşun hazırlayır və bu qoşunun başçısı da Üsəməni qoyur. Ancaq Peyğəmbər sallallahu alayhi vəsəlləm vəfat etdiyinə görə qoşun Mədinədən çıxmır və səfər yarımçıq qalır. Ondan sonra Ömər rəziyallahu anhu gəlir. Ömər rəziyallahu anhu xəlifə olduqdan sonra sonra bir çox yelləri fəth edir. Onlardan biri Şam Əmər radiyallahu anh şamı fəth elir, ancaq özü şama getmir. İraq fəth olunur. Ömər radiyallahu anh İraqa getmir. Misir fəth olunur. Ömər radiyallahu anh Misire getmir. Ancaq Fələstin fəth olunur. Ömər radiyallahu anh Mədinədən durub Fələstinə gedir. 4 ay müsəlmanlar Fələstinin mühasirədə saxlayırlar. Artıq Rumlar görür ki, məğlub olurlar. Başqa çıxış yolu yoxdur. Deyirlər ki, sizin xəlifə Ömər O deyiriz Ömər gəlsin biz qutsun açarlarını Fələstin açarlarını həmin uşaqsə təhfil verək. Əmər rəziyallahu anhu xadimi Səlimlə yola çıxır. Səlimlə. Yanında qorumaları olmur. İslamın xəlifəsi dünyanın ən böyük dövlətlərindən birinin xəlifəsi olur. Rum imperiyasını məğlub edən sərkərdə Halifə Ömər rəziyallahu anh olur. Səfərə 2 nəfərlə gedir. Səlim və özü. Özü ilə bir nəfər götürür. Səfərə Səlimi götürüb gedir. Və cəmi 1 dənə dəvəsi olur. Fikir verin, İslamın xəlifəsi dünyanın bütün nemətləri onun əlinin altında Ömər rəziyallahu anhu xadimi ilə səfərə 1 dənə dəvə ilə yola çıxırlar. 1 dənə dəvə ilə Və Əmər rəziyallahu anh xadimi Səlimə deyir: "Ey Səlim, bu miniyə bir az mən minəcəm, bir az sən minəcəksən. Bir müddət mən minəcəm, bir müddət sən minəcəksən. Və bir müddət də ikimiz də piyada gedəcəyik ki, dəviyə əziyyət verməyək." Ömərin ədalətliyinə baxın, subhanallah. İslamın əxlağı bax budur. Heyvanə belə əziyyət verməyi bizim dinimiz qadağan edir və İslamın xəlifəsi, peyğəmbərin xəlifəsi Ömər rəziyəllahu anhu-nun ədalətinə baxın ki, heyvana belə zülm eləməyə razı deyil. Və Səlmə belə bir şərt qoyur. Buyurur ki, Səlmə, mən minin üzərində olduqda, sən dəvənin qabağında ipini tutub apardıqda piyada, mən sənə Quran oxuyacağam ki yorulmayasan. Sənin vaxtın çatdıqda sən dəvənin üzərinə mindikdə mən dəvənin qabağında gedəcəm, dəvənin ipindən tutub aparacağam və sən sən mənə qural oxuyacaqsan. Səlim deyir ki, ey möminlərin əmri elədir şeymi ola? Sən qala İslamın xəlifəsi qala-qala mən dəvəyə minəcəm və siz piyada gedəcəksiniz. Ömər rəziyallah buyurur, buyurur ki, mən nəyə əmr eləyirəmsə o cür də olacaq. Və gəlib qudsə çatırlar. Ficirlər gəlib Qudsə çatırlar. Növbə Səlimdə olur. Səlim buyurur ki, ey möminlərin əmri, heç olmasa Qudsə daxil olduqda Nəminin üzərinə sizminin. Mən yox. Qoy sizi görsünlər ki, Nəminin üzərində xəlifə gəlir, piyada gəlmir. Ömər rəziyallahu anh buyurur ki, mən haqqı təqtalaya bilmərəm, şərtimiz şərtdir. Sizminin üzərində olacaqsınız, mən piyada dəvənin ipindən tutub aparacağam gəlirlər qutsa daxil olmağa az qalmış gölməçi olur. Palçıqlı yer olur. Baxırlar ki, o palçıqlı yeri o palçıqlı yerdən keçsələr şəhərə tez çatacaqlar. Ancaq quru yerdən getmək üçün xeylaq yol qət etməlidilər. Ömər raqaman deyir ki, elə burdan keçək. Ayaqqablarımı çıxardım ki, palçıq olmasın və ayaq yalın Dəvənə də oradan keçirdir. Ayaqyalın o palçığı keçirlər. Və şəhərə yaxınlaşırlar. Şəhərə yaxınlaşdıqda da saray əyalları, rumların, əyan, rumların zadəcanları, varlı şəxslər, yahudilər, xristianlar, müsəlmanlar da oranı alanmışlar, hamısı yığışıb Öməri gözləyirlər. Baxırlar ki, bir nəfər gəlir, cəmi bir nəfər qabaqda gəlir və mininin üzərində də, dəvənin üzərində də bir nəfər gəlir. Hamı təəccüblənir. Xristianlar, yəhudilər, zadəganlar, ayən hamısı təəccüblənir ki, bu nədir? Cəmi bir nəfər qoruyucu ilə gəlir. İslamın xəlifəsi Ömərin adını eşitmişdilər. Cəmi bir nəfərlə gəlir. Mininin zəhrində oturub cəmi bir nəfər də dəvəsini gətirir. Soru Müsəllmanların hayküyündən bilirlər ki, heç dəvənin üzərində olan da Ömər deyil. Dəvənin qabağında gələn Ömərdir. İpinini tutub dəvənin ipini tutub gətirir və bir qolunda da ayaqqablarını gətirir. Dəhşətə gəlirlər. Dəhşətə gəldilər. Və bunu görən Əbu Ubayd ibn el-Cərrâh rəziyallahu anh tez Ömərin yanına qaçır. Tez Ömərin yanına qaçır. Deyir ki, ey möminlərin əmri, bu halda niyə gəlmisiniz? Bütün Buradakı adamların hamısı sizin gəlişinizi gözləyirlər. Heç olmasa bu gündə bu formada gəlməsiniz, ey möminlərin əmri. Deyir: "Ey Abu Beydə bin Cərrâh, sus. O məşhur ifadəsini orada işlədir. Buyurur ki: "Nəhnu qawmun 'azza Allahu bil İslam. Faman yubtəghil 'izzata bi-ghayri l-islam aza Allahu." Ey Abu Beydə bin Cərrâh, biz elə bir qomuyuq ki, Allah Teala bizi İslamla izzətləndirib. Biz nə vaxtı ki İslamdan başqa bir şeydə izzəti axtardıqda Allah Teala onla bizi zəllə edəcək. Vallahi Ömərin bu sözü tarix boyu dəfələrlən təkrarlanıb və biz nə vaxtı ki İslamdan uzaq düşmüşük, Allahdan uzaq düşmüşük, Allah Teala bizi zəllə edib. Nə vaxtı ki biz Allahın dininə qaitmişik, Allah Teala bizi ucaldıb. Doğurdan da görürsən ki Ömərin orada dediyi söz necə də yerinə oturur, necə də haqq sözdür. Və qəna rədiyəllahu anhu Dəvənin qabağında, dəvənin ipindən tutaraq şəhərə daxil olur. Mininin üzərində də xadimi Səlim və bir qolunda da ayaqqablarını tutur. Subhanallah, fikir verin. Ömər rəziyallahu anhu daxil olduqda və əynində də paltar olur. Paltarda da 17 dənə yamaq olur. 17 dənə tikiş olur paltarında, 17 dənə. Təsəvvür eləyisiniz, İslamın xəlifəsi bu jira paltarda gəlir. Çünki bilir ki, onun onu izzətləndirən, Öməri atsan qazandıran, Öməri ucaldan onun paltarı değildi, onun dini idi. Ömər ona görə o şeyə fikir verməmişdi və Allah Taala da o əzəmətli fəti Ömər rəziyallahu anhu-ya nəsib eləmişdi. Şəhərə daxil olur və orada olan yahudilər, xristianlar təəccüblənirlər. Fikir verin. Onlar axı əhl-i kitabdılar, onlara da kitab verilib. Gör nə deyirlər. Deyirlər ki, bizim müqəddəs kitablarımızda qüdsü fəth ediyən şəxsin, şəxs elə bu şəxsdir. Qüdsü fəth edəcək şəxs elə bu şəxsdir. Çünki müqəddəs kitablarımızda həmin o şəxsin vəsifləri bu şəxsin üzərindəcəm olub. Birinci uzun boylu. Ömər rəziyallahu anhu uzun boylu. İkinci paltarında yamaq çünki Ömər rəziyəllahu anhunun paltarında yamaq olur 17 dənə. 3-cü adil şəxs, Mər rəziyəllahu anhu adil olur. Və 4-cü də piyada və xadimi də minin üzərində olacaq. Fikir verin, onların kitablarında, onların müqəddəs kitablarında bu qeyd olunub. Və Ömər rəziyallahu anhda həmin şəxs, həmin vəsiflər də Ömər rəziyallahu anhda cəm olub. Ənər rəziyallahu anh şəhərə girəndə onlar hamısı Ömər rəziyallahu anha təzim edirlər. Təzim edirlər. Və Ömər rəziyallahu anh Bilalı görür. Va qədir ki, ey Bilal, qalx acan ver. Sinci Bilal Peyğəmbər sallallahu alayhi ve sellemin ölümündən sonra Mədinəni tərk edir. Dəvət üçün çıxır, Şamə və Qudsəfət hölləndən sonra Qudsə gəlir. Ömər rəddiallahu buyurur ki, "Çıx azan ver ey Bilal." Bilal buyurur ki, "Ey möminlərin əmri, mən əhd etmişəm ki, Peyğəmbərdən sonra bir daha azan verməyim." Möminlərin əmri buyurur ki, "Ey Bilal, çıx azan ver. Vallahi Burda gördüyün hər bir şey qiyamət günü sənə şahidlik verəcək. Allahı and olsun ki, Peyğəmbər sallallahu alayhi ve sellem bu günlərim sağ olsaydı bu məqamda sənə deyərdi ki, çıx azan ver ey Bilal və Bilal çıxır azan verməyə. Bilal azan verdikdə əşhadən lə iləh illallah əşhadə ennə Muhammədən Rasulullah kəlməsinə çatdıqda ağlamaq tutur Bilal və bütün müsəlmanlar ağlamağa başlayırlar. Bilal Radiyallahu anhu azanını bitirmir, bitirə bilmir və azan yarımçıq qalır. <coughs> İşa namazı olur. İşa namazından qabaq Ömər Radiyallahu anhu çıxış eləyir və buyurur ki, İslamın ədalətinə baxın. Bura əhli olan, quds əhli olan, xristianlardır, yahudilərdir, buradan çıxarılmayacaq. Amma o ki, Avropadan gəlib onlar getsinlər, icazə veririk, mallarını götürsünlər, ailələrini götürsün, hamsa əminlikdədir hamsə əmindir. Heç kəs onlara toxunmayacaq. Rahat keçsinlər. Ancaq quts əhli xristianlar da, yahudilər də burda qalıb rahat yaşaya bilərlər. Hətta Ömər onların kilsələrinə belə toxunmur. İbadət etdikləri yerə toxunmur. Buyurur ki, "Burda əminamanlıqda yaşayacaqsınız. Sizin malınız da, canınız da bizə əmanətdir." Bax, budur İslamın əxlağı. Bax, budur bizim etiqadımız və işə namazında Ömər rəziyallahu anh-a qudsun açarlarını təhfil verirlər. İşa namazı qılınır və İşa namazı qılındıqdan sonra Ömər rəziyallahu anh Allah'a şükür əlaməti olaraq səcdəyə gedir. Və Fəcr namazının azanında başını səcdədən qaldırır. Quds müsəlmanlar qudsu belə fəth eləyirlər. Əslində quds müsəlmanlara baha başa gəlir. Qudsun fəth olunmasında 5000 civarında sahabi şəhid olur, 5000 civarında. Ancaq Quds'dan əlavə ümummilikdə bütün sahabelərin fəth etdiyi ölkələrdə cəmi 9000 sahaba vəfat edib, 9000. Ancaq təkcə Qudsun Qudsun fəthində isə 5000-ə yaxın sahabə vəfat edir. Qudsun fəthində 15 dənə qadın şəhid olur, 15 qadın. Ancaq ümumilikdə sahabelərin vaxtında bütün fətlərdə cəmi şəhid olan qadınların sayı 8 olur. Gör fərqə baxın. Və müsəlmanlar oranı alırlar və müsəlmana ora müsəlman torpağı olur. Və qısaca da qeyd eləyim ki, müsəlmanlar dinindən uzaq düşdikdən sonra, Allahdan uzaq düşdikdən sonra xaç yürüşi olur. Avropadan gəlirlər və xaç yürüşündə təzədən qudsu müsəlmanlardan geri alırlar geri alırlar və orada olan müsəlmanları indi qırdıqları kimi qırırlar. Uşaq, cavan, qoca, hansı kimi müsəlmanlar oranı aldığda heç birinə toxunmamışdı kitab əhlinin. Ancaq onlar müsəlmanları o cür qırırlar. Hətta xristianlar orada olan yahudiləri belə qırırlar müsəlmanlarla bir yerdə və oranı alırlar. Oranı aldıqdan sonra oranı geri qaytaran sərkərdə Salahiddin Əyyubi rahimehullah olur. Salahaddin Əyyubi buyurur ki, mən uşaq idim, uşaqlarla küçədə oynayırdım və bəxtdən gülürdüm. Atam gəldi məni çağırdı və məni qaldırdı yuxarıya. Buyurdu ki, "Ey Salahaddin, sən bilirsənmi ki, İslamın üç müqəddəs yerindən biri quts işğal altındadır? Bu cür qahqaha ilə necə gülə bilərsən?" Və Salahaddin Əyyubi buyurur ki, Mən ata anamın tərbiyəsini o qədər aldım ki, quds alınana qədər mən gülmədim. Quds alınana qədər Salahiddin Əyyubi gülmürdü. O cəmaət ona deyəndə ki, "Ey Salahiddin, sən gülməyi bacarmısan? Buyur ki, quds işğal altındadır. Mən necə gülə bilərəm? Necə gülə bilərəm? Ancaq həmin şəxs vəfat edəndə gülür." Buyururlar ki, "Ey Salahiddin, sən indi gülüsən, cəmaət öləndə ağlayır. Ancaq sən gülüsən" Yəni mən ona görə gülürəm ki, sevincindən gülürəm. Mən Peyğəmbər sallallahu əleyhi və səlləm ilə qarşılaşdıqda ona deyəcəm ki, ey Peyğəmbər, ey Peyğəmbərim, ey Məhəmməd sallallahu əleyhi və səlləm, sənin əmanətin ola, sənin o qudşunun mən geri qaytardım. Fikir verirsiniz? Allah ona rəhmət eləsin, Allah onu cənnət əhlindən eləsin. Və ondan sonra da müsəlmanların çətin dövrləri oldu. Ən sonda Əbdülhəmid Allah ona da rəhmət eləsin. Tək başına 33 il quçusu qoruyur və ondan sonra da ki demək olar ki quç işğal olunur. Və Allah Sübhanühü və Təaladan istəyirəm ki quçusu bir daha bizə geri qaytarsın, müsəlmanlara geri qaytarsın. Allah Taala'dan istəyirəm ki orada olan vəfat edən bacı, qardaşlarımız, alaca uşaqların hamısının şəhidliyi məqamına nəsib eləsin və tez bir zamanda orada sülh olsun, oralar İslam torpağı olsun. Allahu salla ala beyhi Muhammed və ala alihi və sahbihi.